Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Ermeniler Xankendi'de özleri için xiyaban yaratmışdılar. Azerbaycanlı əsirləri aparıb ermeni qəbirlərinin karşısında başlarını keserek bize gösterirdiler. Onlar bunu xüsusi qəddarlıqla edirdiler ve həzz alırdılar. Bunu reporta açıklamasında 1. Qarabağ müharibəsi zamanı 343 gün ermeni əsirliyində olmuş keçmiş hərbiçi Famil Əliyev deyib. O bildirib ki, ermeni vandalları qadın, qoca uşaqlar da daxil olmaqla bütün azərbaycanlı əsirlərə amansız işgəncə verirdilər. Geçtiz məni də öldürəcəklərini düşünərək əsirlikdən qaçmaq üçün plan qururdum. Dekabrın 9-undan 10-una keçən gecə bizi Füzuliyə işləməyə gətirdilər. Kamaz markalı bir neçə avtomobilə daş yükləyəndən sonra bizə 10 dəqiqə istirahət verildi. Həmin gün yanımızda yalnız bir nəfər David adlı nəzarətçi vardı. Mən və 3 yoldaşım yorğun və açsız olmağımıza baxmayaraq, erməni nəzarətçinin üzərinə atıldıq və silahını da alaraq tərk silah etdik. Mən onu öldürmək istəyirdim, lakin orada qayda belə idi ki, bir azərbaycanlı bir ermənini öldürüb qaçırdısa, onun yerinə 3 azərbaycanlı əsiri güllələyirdilər. Mən ona görə onu öldürmədim ki, qalan əsirlərimizi öldürməsinlər. Biz onların əl-qolunu bağlayaraq zirzəmiyə atdıq. Beləcə əsirlikdən qaçış planımız baş tutdu, deyə o qeyd edib.